Əslində o tarçalan olmamalıydı. Çünki solaxay idi. Və bizim tarzənlər arasında da bircə nəfər solaxay tarzən olub, o da Əhmədxan Bakıxanov. Amma Əhmədxan Bakıxanov həyatda solaxay deyildi və uşaqlıqdan tarını dəyişdirib ona görə başqa bütün tarlardan fərqli eləmişdi ki, evdə özündən başqa onun tarını götürüb çalan olmasın. İş ondadır ki, solaxay çalan istər ansamblda, istərsə də lap səhniyə çıxıb tək çalsa da yönləmsiz görünür. Gözlər tarzəni bu cür görməyə alışmadığından qəbul edə bilmir. Əhməd Bakıxanov da ömrü boyu tarla birgə olsa da konsert fəaliyyətinə çox meyl etməyib. İşi elə müəllimlik olub və onun müəllimliyinə də solaxay tarzən olmağı əlavə bir üstünlük gətirib. Çünki şagirdləri onun solaxay olduğu üçün pərdələr üstündə gəzən sağ əlinin barmaqlarına baxıb, öyrəndiklərini bir az da yaxşı və tez mənimsəyiblər. Vamiq solaxay idi və Kürdaxanı kəndində indi xeyli uzaqlarda qalmış 1956-cı ildə tar dərnəyi təşkil ediləndə valideynləri, o biri qardaşları dərhal ora yazdırsalar da Vamiq yada düşmədi. Heç Vamiq özü də etiraz eləmədi. Qardaşlar tarı həvəslə öyrənməyə başladılar. Çünki tara məhəbbətləri hələ o dərnək açılmamışdan xeyli əvvəldən, atalarının divardan aslı tarına həsrətlə baxdıqları zamanlardan, hərdən ataları o tarı götürüb xırda-xırda gəzişəndə ürəklərində yaranan həyəcandan başlamışdı. Ancaq taleyin hökmü başqaymış. O biri qardaşların hamısı tarı əla çalsalar da, heç biri bu sənətin ardınca getmədi. Lakin əvvəllər solaxaylığına görə tar dərnəyinə getməməsi ilə barışsa da, sonralar Vamiq ürəyinə güc gələ bilmədi. Tarın eşqinə, solaxaylığına güc gəldi. Tar çalmağı öyrəndi və 1960-cı illərin əvvəllərində artıq əməlli başlı çalırdı. Və bir kimsə də onu eşidincə heç ağılına gətirməzdi ki, bu gənc tarzən əslində həyatda solaxaydı. Sevgi varsa, o sevginin naminə zəhmətlərə qatlaşmaq həvəsi aşıb daşırsa, sən mütləq gec-tez niyyətinə yetişəcəksən. Vamiq də beləcə sevgilisi tarın xatirinə əziyyətlərə dözməyi bacardı. Yolunun başlanğıcında barmaqları qabar olana qədər çalmaqdan usanmadı. Vamiq həyatını tar üstünə köklədi və tar da bu fədakarlığı və sevgini cavabsız qoymadı. Vamiqə bağışlaya biləcəyi bütün xoşbəxtlikləri səxavətlə verdi ona. 60 ilə yaxındır ki, birgədilər. Amma bu qədər müddət boyunca birgə yol gələndən, dostluq eləyəndən, həmnəfəs olandan sonra da Vamiq tara elə ilk təmas illərindəki istək, həyəcan, şövq ilə yanaşır. Tara məhəbbəti elə başlanğıcdakı təravətində, təzəliyindədir. Bütün bunlarsa həqiqətən elə səadət deməkdir. Vamiq üçün də, tar üçün də. Vamiq üçün ona görə ki, həyatına məna verən, onu cavan saxlayan, həmişə ruhlandıran sadiq bir sirdaşı var. Tar üçünsə ona görə ki, onu balası, doğmaları qədər ürəkdən sevən, 10 illər öncə olduğu kimi indi də sədaqətlə qulluğunda dayanan daha bir könül hayanı var. Belə etibarlı hayanları olmasaydı, tar min illəri aşan bir ömrü yaşaya bilərdimi? Sənət mənə çox şey öyrətdi. Sənət mənə insanları tanımaqda. O da böyür olur. Hamısı sənət mənə təmizliyi öyrətdi. Sənət mənə gəlir gətirdi. Mən bu sənətlə ailəmi qurmuşam. Başqa sənətim olmayıb mənim. Ona görə bu sənəti öyrənməyimə heç vaxt peşman sağ olsun dövlətimiz ki,
İldən ilə, yəni ki, bu sənətkarlara qiymət, mən onu bir də qeyd edirəm. Mən artıq özümü 72 yaşında yox, 50 yaşında hesab edirəm. Yəni ki, hələ yenə çalır, yəni tarixlə çalacaq. Bu misralar şair Həkim Qəninin yadigarıdır. Ünvanı Vamiq Məmmədəliyevdir bu məhəbbətli, bu saygılı misraların. Vamiqin tarına valeh mi olur bülbül şeyda? Ağuş-ı məramındadır ol şuxi dilara. Əhsən belə sənətkara, əhsən belə eşqə, min can verir, İsa kimi ruhi edər ehya. Vamiq hələ çox məclisə ziynət olacaqdır. Etsin ona heyranlığını zikir bu dünya. Şair doğru deyib. Yaş 70'i adlasa da, Tarsinədə, Eşkürəkdə, Vamiq yenə sənət meydanındadır. Və bundan belə də hələ çox-çox Ariflər Məclisinə şirin çalğısı ilə naxışlar vurmaq Vamiqin iqbalındadır.